Evet, tərkibində Amerika, Rusiya və Fransanın yaratdığı Minsk qrubu Qarabağ problemini çözmək yerinə bu problemi həll edilməz səviyyəyə gətirib çıxardı. Və dedim ki, bu sözləri Türkiyə Prezidenti Recep Tayyip Erdoğan bugün keçirdiyi Nazirlər Kabinetinin toplantısının həmən ardından sonra etdiyi açıqlamada dedi və Türkiyə Prezidenti artıq Qarabağda savaş başlayan gündən ta bugünə qədər hər gün demək olar ki, bu məsələ ilə bağlı açıqlama verir və hər dəfəsində də bütün dünyaya, eləcə də beynəlxalq təşkilatlara səslənərək bildirir ki, Türkiyə Azərbaycanın yanındadır və Türkiyə Azərbaycana hələ ki bu savaşda mənəvi dəstək verir. Elə bugün Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu da bir açıqlama etmişdi və o açıqlamada bildirilirdi ki, hələ ki Azərbaycan Türkiyədən heç bir hərbi yardım istəməyib və Türkiyə hələ ki Azərbaycanın yanında sadəcə olaraq mənəvi dəstəkçi və bir qardaş kimi dayanıb. Gedirim ki, Türkiyə Prezidenti ümumilikdə bu açıqlamasında bir çox məsələlərə toxundu. Təbii ki, söhbət Qarabağ savaşı ilə bağlı gedən məsələlərdən ibarətdir. Eşidək Recep Tayyip Erdoğanı, daha sonra digər bir önəmli xəbərə qayıdacağım. Uluslararası toplum Qarabağ və Azərbaycan topraqlarının bir bölümü Ermənilər tərəfindən işgal edilirkən maalesef bu alçaklık karşısında sessizliğe bürünmüştü. Üstelik Karabağ'da sadece işgal değil, aynı zamanda insanlığın yüz karası katliamlar gerçekleştirilmişti. Ermenilerin çocuk, kadın, erkek demeden yaptıkları ve övünçle anlatmaktan çekinmedikleri katliamları da cezasız bırakıldı. Avrupa Güvenlik ve İşbirliği Teşkilatı bünyesinde Amerika, Fransa ve Rusya tarafından oluşturulan Minsk grubu sorunu çözmek yerine adeta çözümsüzlüğe mahkum etti. 30 yıla yakın bir zamandır Minsk üçlüsü zaten bu sorunu ihmal ettiği içindir ki bu duruma gelindi. Kardeş Azerbaycan halkı yıllarca hem işgalin hem kayıplarının acısıyla yaşadı. Ermenistan geçmişte işlediği cürümlerin bedelini ödememiş olmanın şımarıklığıyla yeniden Azerbaycan topraklarına saldırınca bu defa hiç beklemediği bir tepkiyle karşılaştı. Azerbaycan ordusu Ermenistan'ın saldırılarına cevap vermek ve Karabağ'ı işgalden kurtarmak için hızla harekete geçti. Şu ana kadar Karabağ'daki pek çok yerleşim birimi işgalden kurtarıldı. Türkiye olarak en başından beri tüm kalbimizle ve imkanlarımızla Azerbaycan'ın yanında olduğumuzu söylüyoruz. Esasen Azerbaycan'ın işgal altındaki topraklarını kurtarma mücadelesine destek vermek her onurlu devletin vazifesidir. Dünya haydut devletlerden ve onların haydut yöneticilerinden kurtarılmadan insanlığın kalıcı barışa ve huzura kavuşması mümkün değildir. Bunun için gerektiğinde 7 düvele meydan okuma pahasına kendimiz ve dostlarımız için hakkın ve hakikatin yanında yer alıyoruz. Azerbaycan'ın Karabağ'ı ve işgal altındaki topraklarını kurtarma mücadelesinde yaptığımız da bundan ibarettir. Kafkasya'nın son 30 yıldır en önemli kriz konusu olan Karabağ meselesinin bu şekilde çözüme kavuşması hem tarihin hem hukukun hem de coğrafyanın gerçeklerinin icabıdır. Aksi takdirde bölgedeki huzursuzlukların ve çatışmaların bitmesi mümkün değildir. Bir kez daha Azerbaycanlı kardeşlerimize gazanız mübarek olsun diyor, kutlu mücadelelerinde zafere kadar yanlarında olduğumuzu tekrarlıyoruz.
Qeyd edelim ki, NATO'nun baş katibi Jens Stoltenberg hazırda Türkiye'de resmi seferdedir. Elə az önce Türkiye Prezidenti Recep Tayyip Erdoğan tarafından kabul edilip NATO'nun baş katibi ve hazırda Jens Stoltenberg ve Recep Tayyip Erdoğan arasında görüşme hayata geçirilir. Qeyd edelim ki, səhər saatlerinde paytaxt Ankara'ya geldi NATO'nun baş katibi ve hemen ardından Türkiye'nin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu ile görüştü ve derhal sonra bir mətbuat açıklaması etti. Xarici İşlər Naziri Mevlut Çavuşoğlu eyni zamanda NATO'nun baş katibi Jens Stoltenberg. Stoltenberg her iki tarafa bu münaqişeni sülh yoluyla həll edək deyə səsləndiyi bir vaxtda Türkiye'nin Xarici İşlər Naziri Stoltenberg'e de məlumat verdi ki, Ermənistan tarafı Azərbaycanın mülkü vətəndaşlarını zərbələrə məruz qoyub, raketlər atıb Azərbaycanın ikinci büyük şəhəri Gəncəyə və bundan başqa bir neçə şəhərə və təbii ki Çavuşoğlu hər zaman dediyi kimi bu münaqişənin dayanması, danışıqların davam etdirilməsi yalnız o zaman baş verə bilər ki Ermənistan işğal etdiyi Azərbaycan torpaqlarından geri çəkilsin, yəni tamamilə çıxsın. Bundan başqa Jens Stoltenberg, yəni NATO'nun baş katibi, eyni zamanda Türkiye'nin müdafiə naziri Hulusi Akar'da da görüş geçirdi ve ümumiyyətlə NATO'nun baş katibinin Türkiye səfəri çərçivəsində bir çox məsələlər müzakirə edilib ki, bu məsələlər arasında prioritet olanı da təbii ki Qarabağ mövzusu olub. Real TV olarak istənilən nöqtədən, qaynar nöqtədən xəbəri təqdim edirik sizə. Cəhbədə olan həmkarlarım var, onlar da sizə gecə boyu da olsun, istənilən saat, istənilən an olsun, ən son xəbər varsa bu xəbərlə sizi tanış edirlər. Real TV-ni izləməkdə davam edin.